Cənab prezidentimiz, xalqımız, sizdən kömək istəyirəm. Balamın qanını istəyirəm. 4 ay bundan qabaq əsgər yola saldım. 18 yaşına qədər mən onu böyütdüm zulümlə, şəxsiylə. Atası 6 ildir mənim atasız böyütmüşdü. Əzabla, əziyyətlə. Balamı əsgər yola saldım, bəhbəhlə. Ölüsü üstümə qayıtdı. Amma nə məlum ölüsün. Mən belə deməmişdim axı. Balama demişdim ki, əsgəri gedib yola salacaq. Belə deməmişdim. Bir ana kimi sizdən yalvar. Şahın etsinəyi yox, qanın istəyirəm. Bad üstündən götürürsün. Yalvarıram sizə bir ana kimi. Təkə, heç kimin yox. Balamı qanın istəyirəm. Zulümla saxlamışdım, şəxsiylə saxlamışdım. Torpaqla, torpaq üçün saxlamışdım. Cənab prezident, sizdən balamı qanın istəyirəm. Həzrəm, balamın haqqını istəyirəm, haqqı tərəfini görəcək. Şu an ikisizin dəmur evlə danışıb. Deyib hər şey yaxşıdır, heç nədə narazılığı yox idi, ondan da ki, qabaq pasılka görmüşəm. İkisi narışmışıq, beş gecə seyləndi. Mənə uşaqım özünə çox vurmaz, əziyyət görmüş uşaq idi. Həmişə deyirdim, amma narahat olmayan qutarım əskərim yerini yitirib görəcək. Balamı mən də bəhbəyənə var, komadına yola saldım. Gəncəyə, birsiyə qısa gittim. Amma meydi gəldi üstümə. Şahın üstündə adı qoqlar özüm zümrün. Şahın qanını istəyirəm, əcin istəyirəm. Cənab prezident, mən sənə xoş eləm, yalvarırım bir ana kimi, Azərbaycan vətəndaşı kimi. Zəhmətinə bana bir.